Başa salmalısan ki, o düzgün yesin. Başa salmalısan bu necə olacaq. Yəni insanı aparmaq lazımdır da. Yəni bu yolu aparmaq lazımdır. Siz təsvir edirsiniz o boydana çəkidə insan. Siz indi bunu aparmalısınız. Yəni bunu başa salmaq lazımdır ki, nə səhvdir, nə düzdür. O prosesi gedə-gedə insan onda arıqlayır. Amma belə 5 dənə alma, 3 dənə xiyar, bir dənə də ət verir kağız ona, deyirsən get şeydir, arıqla yenə. Elə şey olur. Ümumiyyətlə hamıya elə gəlir ki, mən arıqlamaq başlasam, mən gərək azdan başlayım. Azdan yəni başlayım heç nə yeməməyə. Elə deyil. Əslində kimin çəkisi çoxdur, o çoxlu yemək yeməlidir. Ümumiyyətlə yemək sayılır. Yeməyi qurmaq lazımdır. Bədənə, yaşa görə, bədənə görə, boya görə. Yəni o hesablanır. Düppədüz yığılır. Hansı produktlar olmalı, ərzaq.